Həftədə 20 saat və daha çox video oyunları oynayan uşaqlarda narkotik və alkoqol asıllığı olan insanların beyin görüntülərinə oxşardı. Alimlər bildirir ki, bu hal təkcə psixoloji baxımdan deyil, fizioloji olaraq da baş verir. Araşdırmalar uzun müddət ekrana baxmaq nəticəsində uşaqların beynində baş verən dəyişikliklərin digər asıllıq növləri olan insanlara bənzədiyini ortaya çıxarıb. Hətta daimi kompüter oyunları oynamaq asıllığı uşaqlarda uğurluğa meyillik yaratdığı da deyilir. Həmçinin onlarda infarkt və insult kimi bir sıra fiziki risklər də yaranır. Əgər valideynlər övladlarına qadağa qoya bilmirlərsə, bu zaman texnoloji cihazların uzun müddət istifadəsini qarşısını almaq üçün mütəxəssislərə, psixiatr və ya psixologlara müraciət etmək gərəkdir deyə elm adamları xəbərdarlıq edib.